Bu gün sizlərə, deməli, ə, Sabir Rəhmətlinin dəsə chayəsini təhlil eləyəcəm. Ə, Sabir Rəhmətlinin yazdığı bu hekayə 20 yanvar hadisələrinə həss olunmuşdur. 1920 1990-cı ilin yanvar hadisələrindən bəhs olunur burada. Ə, biz burada çox müəllif, çox abrazlar görmürük. Burada əsas direktor obrazıdır bir də orada 1-2 müəllimin adı çək, bir müəllim Gözar müəllimin adı çəkilir. Bir də onunla gələn müəllim var deyir. Yəni uşaqlar var, orada deməli şagird məqsəd var. Sonra z verir. Yəni obrazların sayı burada az verilir. Ümumiyyətlə chayədə biz bilirik ki, obrazların sayı az olmalıdır. Burada əsas demək istədiyi nədir? Yəni burada müəllifin o az obrazlarla bizə çatdırmaq istədiyi fikir nədir? İndisə onları deyəcəm. Burada 20 yanvar hadisələridir. Təbii ki, bu 20 yanvar hadisələrinə bir canlı yanaşmaq olmaz. Ancaq görürsüz də burada direktordur, orada iştirak edən yəni Cüzar müəllimdir. Yəni bunlar daha çox da direktor, yəni o direktorun vəzifəsini əlindən alarlar deyə, vəzifədən çıxardarlar deyə onu o uşaqların tələyinə bir cana yanaşması, müəllimləri o atışmada, vurışmada, uşaqları, müəllimləri məktəbə yığması, hətta dərs orada fikir verin, dərsə davamiyyət adı altında bir jurnal da tutubçuq, orada gəlməyənlərə qarşısına qayıp yazsın deyə də, yəni iştirak eləməyibdi deyə Ə, yəni bu artıq onu göstərir ki, ə, bəzi insanlar var ki, bu insanlar nəinki 20 yanvar hadisələrinə biganədir, hətta öz vəzifəsini belə bu anda əldən vermək istəmir. Yəni o 20 yanvar hadisələri biz bir şey elə bir hadisədir ki, o anda insan gözünə heç vəzifə zər düşmür də. Yəni ancaq düşünürsən ki, insanlar sağ qalsınlar. Yəni belə bir vəziyyətdə ə, direktor artıq ə, burada öz ə, daxili xüsusiyyətlərini o vəzifəpərəst, şöhrətpərəst insan olduğunu aşkara çıxartmış olur orada. Hətta Cuncar müəllimə də fikir versəz, düzdür Cuncar müəllim ə, direktor qədər bıcaq nə deyil, ancaq ki onun da ə, sualına fikir verin. Elə rahatlıqla sual verir ki, necə geldiniz deyir uşaqlara. Yəni sualda da həmin ahəncə deyir. Sağ, şit, yəni təmkinlə soruşur. Bu uşaqlar da həqiqətə çaşıb qalırlar bundan ki, bəs Müəllimniyə belə e, yəni sakit tərzdə soruşur da. Yəni burada əslində Cızal müəllimlə bir canlı yanaşır. Çünki orada məqsəd nə qədər sözlər danışır, bəs filan e, adamınuşa filan e, məsələn Qadrin əmsi öldü, Sonanın qardaşı öldü. Yəni bir neçə hadisələri danışır. E, hətta onun Lilə e, daşı gətirməsi zətd. Bunların bütün bunların hamısı e, Cızal müəllim o şeylərə e, sanki necə deyimi belə e, yəni normal qarşılayır da belə ödərdə can yandırmır. Yəni burada direktor qədər olmasa da cuzəl müəllimdə də hardasa bir janəliklər var. Buna səbəb oxuyanda hiss eləmək olur. Burada deməli biz sonda görəcəyik ki, baxın, indi əsəri ardıcılıqla sizə danışacağam. İndi bu sonluqda fikir verin, deyir ki, Bir neçə maşın gəlmişdi məktəbin qapısına. Moskvits juqulilərin qanadı əzilmiş, burnu ovulmuşdu. Salamat olanı da vardı, amma onların içində eləsi var idi, içi düşmüşdü. Zədələnmiş qol qanada, qapıya aslar taxılmışdı. Gün gələcək, quruyacaq, üstündən özlənən şəklində sezilməyəcəkdir. Burada əslində müəllif e, maşını, maşının timsalında o 20 yanvar hadisələrinə toxunur. Demək istəyir ki, e, Bu 20 yanvar hadisələrini vaxt gələcək maskalayacaqlar. Bu 20 yanvar hadisələrini törədənlər e, elə ötbasdı eləyəcəklər ki, elə e, ona maskaj endirəcəklər ki, sanki bu hadisələr heç olmamışdı kimi. Fikir verin, burada yəni həm onda maşınların o, qopan yerlərinə e, astard çəkiləcək, onlar gün ötəcək, quruyacaq və əvvəlcə rəngin alınması sezilməyəcək. Yəni sanki belə bir şeylər baş verməmişdi kimi. Yəni burada Həm onlar idi, Myanmar hadsələri, törədənlər zaman gələcək bu hadisəni danacaqlar. Heç belə bir şey olmamışdı kim yanaşacaqlar. Bax, burada müəllif buna toxunmur. İndi gəlin ardıcılığa bir fikri verək. Deməli direktor çıxışlı dayanır, peləkənin başında dayanıb gələnlərə göz qoyur ki, görüm kim gəldi, kim getdi. Çünki onun məqsədi var axı, o istəyir ki, hamı gəlsin, iştirak eləsin, məktəblər iştirak eləsin. Çünki maarif ona deməli ə komendantlıq tərəfindən məlumat gəlir ki, bəz itaiyəsizlik kimi qiymətləndirilə bilər. Dərslə davamiyyətə gəlməyən, dərslə davamiyyəti, gəlməyə, davamiyyəti zəyif olan ıı, direktorlar həmin o müəllimləri şərtləri az gəlir və yaxud da heç gəlmir. Onlar üçün itaiyət göstərməyən kimi qəbul olunaraq ölçüşədiriləcəkdir. Buna görə də direktor təşvish içindədir, həyecan içindədir. Direktoru təşvişi vəzifə üçündür. Burada insanların öldür, burada insanların başına oyunlar açılır. Bu ancaq öz vəzifəsini düşür pilləcə nə əslində gəzirsənsə bu müəllimlərdir, şagirdlərdir gələcəkmi deyirsən. Fiziki fikr verəndə bu bir düşünün bu vəziyyəti. Direktor deyə pilləçənin başında dayanıb gələnlərə gözünü darvazaya dişmişdi. Bəzi siniflər deyir boş idi. Yaxındakı evlərdən uşaqlar gəlmişdi. Həmin uşaqlardan da 5-10 şagird var idi ki, onlar da həyətdə gərilənib, sonra da itib çıxıb getmişdilər. İçəridə bir neçə müəllim var idi. İkisi də indi gəldi. Hər iki müəllim üst qapıdan gəlmişdilər. Onlar da Şəhrifzadə küçəsinin Kiev prospekti ilə kəsişdiyi yerdən avtomat atəşi qopmuşdu. Həmin o yerdən gəlirdilər ki, orada da nəqliyyat işləmirdi, avtobus yox idi və bunlar piyada gəlmişdilər. Və direktor onlardan soruşur ki, bu nə atışmaydı belə? Müəllimin dilə dilavər deyir ki, taxtdan atırdılar, taxtın üstündən atırdılar, yerdən də atırdılar. Kimə atırdılar, nəyə atırdılar, bilmək olur ki, elə kim kəsə vururdular. Hara gəldi atırlardı. O birisi müəllim dedi. <coughs> heç ağlımıza gəlməzdi. Günün günorta vaxtıdır, bu qudurmuşlar, belə iş tutarlar. Birdəki laf yaxınlığımızdakı yaxınlığımızı gördük ki, işlədirlər, yəni güllələdilər. Qaçıb bit hər evin blokuna girmişik deyir. Ən nəsasətü çana girmişdi, mağazaya soxulmuşdu. Xəter yetirdimi deyir, direktor soruşur. Onlar da deyirlər, vallahi bilmədik, ötüb getdilər. Biz də evlərin arasında ilə qorxa-qorxa gəlmişik. Lah quduzlaşıblar ki bunlar. Qurtarmadı, qırdılar, ürəkləri də soyumadı deyir. Direktorda bu müəllimlərin gəlməsinə görə sanki içində bir onların bu vəziyyətinin düşməsinə görə güya özünü təqsirlə hesab eləyir, ancaqşı üstünü vurmur. Sonra müəllimlər direktorun ardınca içəriyə keçirlər. Direktor dərsə davamiyyət adı altında ayağı üstü iclas keçirir. Həmin iclasda iki nəfər rəfiqədən biri dillənir. Nəqliyyat işləmir, yollar qarışıqdır. Belə halda körpü uşaqlarının məktəbə gəlməyi təhlükəlidir. Hələ atışma da gedir bəzi yerlərdə. At havada bəlkə atışma olur. Burda görürsünüz, bax müəllim müəyyən yəni yenə yəni deyirəm də, ordakı müəllim direktor qədər deyil, bicanəliyidir. Ancaq ə, onda da müəyyən qədər bicanəliklər var idi. Burda məsələn müəllimin şəraitləri düşünməsi yaxşı bir haldır. Deyir ki, bəs nəqliyyat işləmir. Ə, belə bir vaxtda uşaqların gəlməsi təhlükəlidir deyir. Hələ atışmalar bəzi yerlərdə davam edir. Alt havada beş atışma olub. Elə ev yoxdur çünki ona beş ona xətər dəyməsin. Nəcis şəhidlər xiyabanda dəfn olunubdu. Ancaq bütün müllərə baxmayaraq məktəb işləməli, dəstəsilməli idi. Belə qanun qoyulmuşdu ki, bəs baxmayaraq ki, haqsız yerə insanlarımız öldürülür, ancaq ki, maarif müəssəsləridir, uşaqlar evidir, uşaq bağçalarıdır, körpələr evidir. Bunlar hamısı işləməli idi. Valid elindən uşaqlarını oralara qoyub özləri də iştiraca getməli idilər. Əgər belə olmasa, onda başqa məndatlığı bunu itayəsizlik kimi qiymətləndiriləcəkdi və Mərif şövəz barədə özcürəcəkdir. Buna görə də direktor müəllimlərdən rica edir, hətta yalvarır. Qorxu üçün vəzifəsini əlindən alalarlar, patbiletini əlindən alalarlar. Görsün də qorxur, yalvarır hətta. E, yəni burada artıq direktora deyiləcək bir söz qalmır, yəni heçimizdə. E, çünki bu öz vəzifədən ötər, yalvarır ki, biz də canı Həqiqət qaidəpəmlə də şəməlimlərdən deyirlər ki, ay yoldaş direktor, sən niyə həssəsən? Part biletlərindən mərkəzi komitetin qabağında tonqa qalqalamışdılar. Yəni sən o part biletə görə qorpursan ki, əlindən alarlar. Amma cəmaət onu yığıb yandırır bəttə. Hər də sə atışma olur, avtomat çaqqıldayır, kimisə öldürülürlər, gülləyə tutulurlar. Hər gün şəmizəcəsinin bir-birindən mühtiş sorğu söylənilir. İkinci növbənin uşaqlarının vəziyyəti daha çətindir, çünki onlar axşama qalandığa düşürdülər. Cunar Cuzar müəllimin də sinifi ikinci növbə idi bu zaman direktoruna deyir ki, bəs sənin uşaqların gəliblər. Sanki burada direktor müəllimə qarşı bir minnətdarlıq hissi oyanır. Burada deyir ki, bəs uşaqlarla söhbət aparın, uşaqları sakitləşdirin, qaranlığa saxlamayın cüziyyət ki bu uşaqların qeydinə qalandılar belə. Uşaqların hamısı birdən itildilər, onların müəllimləri güllədən ölər. Bəs niyə bunu sonra tutmurlar bu baxı? Bu neçə gündür. Nə onlar bunda, nə bu onlardan. Burada nə demək istəyir? Yəni ki, burada deyir, uşaqları <coughs> sakitləşdirin, qaranlığa saxlamayın. Elə o uşaqların qeydinə qalansa, elə o axışmadan əməz bu uşaqlar məktəbə gəlsinlər. Bu bir, ikincisi də ki, E, elə ölənlər var idi. O solanın qardaşı ölmüşdü. E, bir neçə uşaqlar orada ölmüşdü. Yəni ümumiyyətlə 20 yanvar hadisələrini bilirik nə qədər çörpələrimiz e, qırılıb. Yəni bunlardan xəbərləri yoxdu. Heç bunlardan xəbər tutmuyublar. Özləri də həyədur deyirlər, uşaqları qaranlığa saxlamayın. Güya ki uşaqların qayğısına qalandılar. Yəni burada buna toxunmaq istəyir müəllif. <coughs> yəni sözdə deyirlər də, əməldə heçnə yoxdur. Sonra 32 uşaqdan 18-si gəlmişdi. Gəlməyənlərin yeri boş idi. Sinif sanki bir ağ çəkirdi. Burda e, deməli gözəl müəllim uşaqlardan soruşur ki, necə gəldiniz? Elə bil nə atışmalar olmuşdu, nə də bir həftə məktəbə gəlməmişdilər. Müəllimin həmçəcəyimdə, həmin ki, həmin ki e, sualda həmin ki, ahənglə Ona görə uşaqlar çaşıb qalırlar. Uşaqlar niyə çaşıb qalırlar? Çünki onlar Gəzar müəllimindən başqa bir reaksiya gözləyirdilər. Ancaq ki, Gəzar müəllim orada e, çox e, sadə, təmkinlə soruşur: "Necə geldiniz? Halbuki gəlmək çox çətin idi." Orda bir e, hissəyəcən olmaydı, ancaq ki, burada adi tonla soruşmaq uşaqları çaşdırmışdı. Müəllimə Sifin ən danışqan oğlanına göz qoyur. Bu da məqsəd idi. Nə lazım olsa məqsəddən soruşardı. Məqsədi çox istəyirdi. Hamı da bilirdi bunu. E, haçan e, baş, nə baş versə, Cozar müəllimə məqsəd onları çatdırardı. İndi məqsəd danışır, deyir ki, mən Aydın, Sənöbə bir gəlmişik müəllimə. E, müəllimə də soruşur, sizin tərəfdə sakitlikdirmi? O da qayıdıb deyir ki, e, bizim həyatımızda bir tank dayanır. Sözü müəllim soruşur. Bax görsüz bax burada deyir ki, müəllimə, müəllimə bizim qapının lap ağzında bir tank dayanır. Burada məqsəd onu nidalarla, hissəyəcənlə deyir. Amma gözəl müəllim ona bir cana yanaşır. Bax soruşur ki, onun adında heç maraqlanmır ha. Deyir ki, bəs sonra niyəcə sonra niyə, e, niyə gəlməyib? Məqsətlə bir yerdə oturan e, qızdan e, qızı soruşur. Sonra uşaqlardan məqsədim dil dodağı təpmiş aldı deyir ki, bəs sonanın qardaşı ölüb. Sonra orada zivə deyir ki, bəs müəllimə onun qardaşının deməli Şərtlər yabanında dəfn eliyiblər. Siz xəbəriniz yoxdurmu? Onun hətta qəbrinin üstü şəkil də vardı. Sonra bundan sonra müəllimə yadına düşür ki, bəs durub ayağa onların deməli yaxınları öləndə ayağa qalxıb bir şükrla yad eləmək lazımdır. <coughs> Bundan sonra müəllim yenə ə, baxır. Bu zaman ə, Məqsəd deyir ki, bəs Qədirin əmisin də Tiflis prospektində tankın altında qalıb. Ə, sonra uşaqlar müəlliməyə baxırlar, müəllimə də qarşı nə desin, ürəkləri doludur. Sonra burada Məksəd yenə də deyir ki, bəs müəllimə ə, bu, bu Bakıda ölənlərin sayı 300-dən çoxdur, ancaq komendant bunları gizlədir. Atam deyir ki, toquşmada ölənlərin sayı 100-dən çox olarsa, buna BMT baxmalı idi. Görsə uşaq burada nə qədər məlumatlar verir, nə qədər hissən, həyəcanla danışır. Ancaq gözəl müəllimə ə, düz deyə reaksiya verir, ancaq ki, o Iı, məqsəd qədər həyecanla, məqsəd qədər belə ıı, ıı, narahatlıq içində özünü göstərmir. Yə, yəqin ki, burda Cüzar müəlliməyə elə tapşırılmışdı göstərməsini özünü. Hətta demişdi də əvvəldən ki, Saçid ilə qarşılamaq lazımdır. Cüzar müəllim də ona görə hər şeyə Saçid ilə qarşıladı. Amma əslində belə olmamalı idi, axı qədə millətimizin haqq yerə qırılmışdılar. Yəni burada uşaqları səhildən qarşılaşmaq qarşılaşmaq əvəzinə onlara bu barədə ətraflı danışmaq lazımdı, onları məlumatlandırmaq lazım idi. Məqsəd sonra gedir, çantasının içərisində bir kağıza bükülən, qəzetə bükülən nəsə var, onu gətirir. Sonra müəllim soruşur, bu nədir? Deyil, bunlar tankdan atırdılar. Hələ küçəmizdə çox uydu, çoxsu da qana bulaşmışdı, deyə gətirmədim onları. Müəllimə deyir, həqiqətən, müəllimə həmin o gətirdiyi şeylərə baxanda ona uydurma kimi gəlir ki, yəni bunları taxtadan atırıblar belə. Baxanda görək ki, bunlar lülə daşlardır. Lülə formasında daşdır, hər iki tərəfi kəsilmiş formada, onu taxtadan atırlarmış adamlara tərəf. Hətta elə bir ki, içində qurğuşun doldurulmuşdu, çox ağır daşlar idi. Sonra məqsəd deyir ki, müəllimə, mən onu gətirmişəm. Bilirdi ki, müəllimə niçarandım, məqsədim bu ağırlıqda daş santasına qoyub onun uzun yolu piyala gətirməkdə məqsədini soruşacaqdır. Elə soruşmamışdan məqsəd deyir ki, mən bu daşları sərgiyə qoymaq üçün gətirmişəm. Çünki hər məktəbin özün sərgisi var idi. Məqsəd də həmin o daşları gətirmişdi ki, sərgiyə qoysun. Hətta burada deyir ki, mən bir bayat da yazmışam, ancaq müəllim ona əhəmiyyət vermir, deyib əyləş. Ə bundan sonra məqsəd yenə dayanıb, yəni məqsəd orada çox danışan uşaqdır. Hər şey haqqında məlumat verir. Burada hətta deyir ki, Tsaskovumuzu da öldürüblər, müəllimə. Bu zaman müəllimə deyib, "Yəni bu bilir, əslində bilirəm." demək istəyir, ancaq demir. Sonra deyir ki, "Bəs bizim məktəbdə gəlirdi ha, kök kişi idi." onu ə, bizim məktəbin sahəsi onun sahəsi idi. Bilirsiniz necə olub deyilir. Bir oğlan keçilmiş yoldan Saldato'na vuranda ə, həmin o Tsaskov deyib ki, "Bəs bunu niyə vurursuz?" Ona görə Saldato avtomatı çevirib həmin Tsaskovumuzun ortasından iki güllə vurub və ə, bu hadisələr dünən olub, müəllimə. Yəni bunlar da danışır, yenə müəllimə o qədər də buna əhəmiyyət vermir və axırıncı dərsi keçib keçməli idilər, ancaq axırıncı dərs keçilmir və bundan sonra hə, axırıncı dərs keçilmir və ə, uşaqları ə, yola salırlar ki, keçsinlər. Çənçisikli havada gözəl müəllimə öz uşaqlarını öyrətdi ki, bəs qanlı görün yaxınlığından çən torpaq çıxır. Onlar uzaqlaşsınlar. Onlar ə, həmin yolla uzaqlaşdırıldılar. Artıq onların ə, həm ürəkləri rahatlamışdı, həm də çantalarında olan ə, daş daşı gətirdiklərinə görə artıq onlar rahatlayıb getmişdilər. Çünki həm ürəkləri boşalmışdı, həm də çantalarını gətirdikləri yük artıq onlara ağırlıq vermirdi. Çünki onları qoyub getmişdilər. Direktorun göstərişi var idi ki, kimlə tapsa məktəbə gətirsin. Yəni o ə, atılan nələr varsa, atışma da olan əşyalardan. <coughs> burada axırıncıya fikir verək, yenə də deyirəm burada bir neçə maşın gəlmişdi məktəbin qapısından. Moskvits, Juqullilərin qanadı əzilmiş, burnu ovulmuşdu salamat olanı da var idi, onların da içi düşmüşdü. Zədələnmiş şiri, qol qanada qapıya aslar taxılmışdı. Qurutacaq, quruyacaq da üstündən rəngi təşkiləndə sezilməyəcəkdi. Yəni burada əslində marşlı toxunmaq istəmir. Burada yenə də bayaq dediyim kimi ə vaxt gələcək bu hadisələr unutdulacaqhalbuki bu qədər insan itkisi oldu, qanaxsız yerə insanlar öldürüldü. Yəni bunlar zaman gələcək, həmin o hadisəni törədənlər maskalanaraq bu hadisələrin baş vermədiyini deyəcəklər, sanki hər şey əvvəldən simidi, hər şey əvvəlcindən sezilməyəcəkdi. Yəni burada bunu demək istəyir müəllif. Belə Bu qədər düşünürəm ki, başa düşdüz. Yəni bu ə, dəs hekayəsində əslində müəllifisə çox şeyləri çatdırmaq istəyir. E, burada deməli, e, dediyim kimi direktor deməli biqanə, ancaq öz vəzifəsini düşünən bir insandır. E, Cozar müəllimədə onun qədəri olmasa da, Onun qədər olmasa da düz olan uşaqları düşünən yerləri də var. Ancaq o hadisələrə o qədər də önəm, önəm vermir deyəndə ki, yəni ona tapşırılıbdı deyə danışmır da, amma əslində o da danışmalı idi, o da reaksiya verməli idi, o uşaqlara başa salmalı idi bu şeyləri. Ancaq o qədər də e, deməli e, can yandırmır, yəni bu şeye deyərdim. E, amma əsas mənfi deyərdim o biraz direktordur. Gözal müəllimə hardasa e, məyyən qədər, yəni müəyyən qədər deyəndə direktordan qat-qat yaxşıdır, ancaq ki, o yenə deyirəm, biqanlıq, biqanlı davrandığı yerlər də var idi bu əsərdə. Belə, sağ ol.